Salam. Bakıda yaşayış obyektlərindən havaya buraxılan tüstü kifayət qədər narahatlıq yaradır. Restoranlardan ərşə qalxan tüstü insanlarda diskomfort yaratmaqla yanaşı, ətraf mühitə də ciddi zərər vurur. Prezident İlham Əliyev Nazirlər Kabinetinin oktyabrın 9-unda keçirilən iclasında da məsələyə kifayət qədər sərt reaksiya verdi. Studiyamızın qonağı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ətraf Mühit üzrə Milli Monitoring Departamentinin direktoru Ramal Bağırovla da məhz bu mövzunu müzakirə edəcək. Həllik isə Prezidentin sözü gedən müşavirədəki çıxışını yada salaq. Havanı çirkləndirən məişət obyektlərinə ciddi xəbərdarlıq edilib. Bakı şəhərində axşam saatlarında şəhərimizi tüstü bürüyür. Şadlıq evlərində tüstü heç təmizlənmədən havaya sovrulur. Ona görə çox ciddi xəbərdarlıq edilib, kim əməl etməyəcəksə, o şadlıq evinin, məişət obyektinin qapısı bağlanacaq. Mən demişəm, hüquqi əsaslar hazırlansın bunun üçün. Ona görə bildiyimə görə, birinci xəbərdarlıqdan sonra bir çox məişət obyektləri təmizləyici qurğuları qoymağa başlayıblar. Məsləhətim onların hamısına ondan ibarətdir ki, bu işi tezləşdirsinlər. Çünki ikinci xəbərdarlıq olmayacaq. Bir də görəcəklər ki, əldən getdi. Ona görə tezliklə bütün böyük-kiçik məişət obyektlərində havanı çirkləndirən, tüstü, kanserogen havaya buraxan obyektlərdə təmizləyici qurğular quraşdırılmalıdır. Müvafiq qurumlar monitoring aparmalıdırlar. Mən Bakı Şəhər İcra Hakimiyyətinə göstəriş verdim. Ekologiya Təbii Sərvətlər Nazirliyinə ki, mənə dərhal məlumat verilsin və ölçü dərhal götürüləcək. Rəman müəllim, xoş gördük sizi. Sağ olun. Rəman müəllim, deməli, bildiyim qədər ilə havanı çirkləndirən yaşayış obyektlərinə qarşı mübarizə may ayından başlanılıb. Nəticələr barədə nə deyə bilərsiniz? Nəticələr nədən ibarətdir? Ümumilikdə nəzərə çatdırmaq istəyirəm ki, Ekologiya Nazirliyi olaraq may ayından artıq bu işlərə start verilmişdir və birinci növbədə Bakı şəhəri və Abşeron yarımadasında fəaliyyət göstərən ictimai yaşayış obyektlərinin inventarizə əsas keçirilmişdir və müəyyən olunmuşdur ki, 500-dən yuxarı ictimai yaşayış obyekti vardır ki, bunların yalnız biz deyək ki, ilkin olaraq başlayanda yalnız birində bu mövcud qurğu var idi. Digərlərində heç birisində bu qurğular mövcud deyildi və belə deyək ki, atmosferə atılan tullantıların miqdarı həddindən artıq çoxdur. Yəni ilkin olaraq biz analizləri aparılan zaman müəyyən etdik ki, müxtəlif qaz qarışıqları miqdarı normadan 10 dəfələrlə artıqdır. Artıq belə deyək, həyəcan təbirinin çağılması vaxtı idi. Və bununla əlaqədar olaraq biz deyək, Bakı şəhərində icra hakimiyyətləri ilə birlikdə sahibkarları dəvət etdik hər rayon üzrə. Sahibkarları dəvət etdik və orada müvafiq tapşırıqlar verildi. Hansı istiqamətdə işlərini aparmalıdırlar, hansı qurğulardan istifadə etməlidirlər. Bizim belə deyək, öhdəmizə düşən istiqamətdə köməkliyimizi göstərdi. Yəni deyək ki, atmosferə atılan tullantılar hansı parametrə uyğun olmalıdır. Və bununla bağlı biz demək olar ki, may ayının sonuna kimi icra hakimiyyəti tərəfindən həmin sahibkara bildirişlər paylanıldı. Vaxt verildi sentyabr ayının 1-nə kimi. İctimai yaşayış obyektləri mövcud standartlara uyğun təmizləyici qurğudan istifadə etdikdən sonra fəaliyyətlərini davam etdirə bilərlər. Və bugünə olan nəticəni mən bildirmək istəyirəm sizə. Monitoring keçirilən bugünə olan nəticə 217 ictimai yaşayış obyektində keçirilmişdir monitoring. 25-ində faktiki olaraq bu qurğular quraşdırılmışdır və öz müsbət nəticəsini də verir. 129-unda deyək ki, qurğuların quraşdırılması istiqamətində müvafiq müqavilələr bağlanıb şirkətlərlə ki, hansı ki, bu qurğuları quraşdırılması üçün. 63 ictimai yaşayış obyektində isə nə deyək, bu müqavilələrin bağlanması istiqamətində bir iş görmədilər və yaxud deyə qurğular quraşdırmadılar və hələ də monitorinqlərimiz davam etdirilir. Və həmin 63 ictimai yaşayış obyektinin ətraf ərazilərindən nümunələr götürüldü. Təbii ki, yenə də qurğu olmayan ictimai yaşayış obyektinin atmosfer atığı tullantılar kifayət qədər normadan artıqdır. Müvafiq olaraq cərimə olundular
və yaxud deyək, məhkəməyə göndərildilər işlərin cərimə olunması ilə bağlı hüquqi şəxs qismində, vəzifəli şəxs qismində və eyni zamanda da monitorinqlər davam etdirilir. Hətta belə deyək ki, çağırışlara cavab verməyən, bugün hər bir belə deyək, cəmiyyətdə hər bir vətəndaşın təmiz havada yaşamaq, təmiz havadan istifadə etmək, təmiz oksigenlə qidalanmaq hər bir vətəndaşın borcudur. Sahibkar fikirləşməlidir ki, əgər hansısa bir ictimai aşağı bir fərqi yoxdur, ümumiyyətlə, hansısa bir obyekti işlədirsə, orada insana, cəmiyyətə ziyan vurmamaq şərtinə işləməlidir. Və bunun üçün də lazım olan istiqamətlər var. Ekologiya Nazirliyinin şərtləri var və o şərtlər daxilində fəaliyyətlərini davam etdirə bilərlər. Və bundan sonra da monitoring işlərimiz davam elətdirir. Bugünə 217-dirsə, deyək ki, bu günü-gündən rəqəm artır. Eyni zamanda qurğuların quraşdırılması istiqamətində, eyni zamanda monitoringin əhatəsi istiqamətində, bugün 217-dir, deyək bir aydan sonra artıq biz 400-ə gəlib çatacaq, müəyyənləşdirəcəyik. Və son nəticə olaraq bütün Bakı və Abşeron yarımadasında olan ictimai yaşayış obyektlərini əhatə edəcəyik. Raman müəllim, siz cərimələrdən danışdınız, amma Prezident sonuncu müşavirdə kifayət qədər sərt danışdı, hətta onların fəaliyyətlərinin belə dayandırılması məsələsini gündəmə gətirdi. Yəni, bəlkə cəza mexanizminin sərtləşdirilməsinə ehtiyacı var? Təbii ki, təbii, deyək ki, bir yaxın bir ay ərzində artıq belə bir nəticəyə gəlmişik ki, bir aydan sonra artıq qərar qəbul olunacaq ki, hansı ictimai yaşayış obyektlərində qurğular quraşdırılıb, hansında quraşdırılmayıb. Heç istəmirlər də quraşdırmaq. Yəni, bu vaxtacan necə işləyiblərsə, fikirləşirlər ki, bundan sonra da belə davam edə biləcəklər. Amma bu, bir mənalı şəkildə yol verilməzdir və bunlara qarşı tədbirlər daha da gücləndiriləcək. Belə deyək ki, lazım orqanlar qarşısında məsələ qaldırılacaq, vəsadət qaldırılacaq fəaliyyətinin dayandırılması istiqamətində. Raman müəllim, hər bir EAŞ obyekti fəaliyyətə başlayanda onun müəyyən sahələr üzrə standartları müəyyənləşir. Məsələn, şadlıq sarayları üçün belə bir standart varmı? Yəni, söhbət havaya zərərli qazların buraxılması ilə bağlı məsələdən gedir. Ümumiyyətlə, atmosferə atılan tullantılar üçün yol verilən qatılıq həddi var. Bu, ictimai EAŞ obyekti olsun, digər zavod, digər başqa-başqa bir deyə müəssisələr üçün, hərəsi üçün ayrı-ayrı deyil. Ümumilikdə bir təsdiqlənmiş normalar var, yol verilən qatılıq həddləri. Yalnız buna uyğun atmosferə tullantı atılmalıdır və eyni zamanda bir müəssisə fəaliyyətə başlamazdan əvvəl, hətta tikilişə başlamazdan əvvəl, Ekologiya Nazirliyinin ekspertiza idarəsinin rəyi olur. Orada bir mənalı olaraq, belə deyək, qara hərflərlə yazılır ki, atmosferə atılan tullantılar, ümumiyyətlə fərqi yoxdur hansı tullantılar, məişət tullantıları, atmosferə atılan tullantılar, məişət VK tullantıları, digər təhlükələr tullantılar, bunların utilizasiyası üçün, təmizlənməsi üçün hansı işlər görməlidir? Yəni, bir ictimai yaşayış obyekti tikilərkən artıq Ekologiya Nazirliyinin ekspertiz idarəsi rəy verir ki, bu qurğudan istifadə edildikdən sonra fəaliyyətə başlaya bilərsən. Bir mənalı olaraq bütün belə deyək, açılış zamanı və yaxud da deyək ki, istifadədən əvvəl nəzərə alınır. Raman müəllim, yəni sahibkarlar sözsüz ki, bu birbaşa məsuliyyətsizliklə izah oluna bilər, yalnız və yalnız. Nəyə əsas gətirirlər? Yəni, boyun qaçırmaqda nəyə əsas gətirirlər? Sizin təcrübədə ən çox nələri rastladınız? Ümumiyyətlə, belə deyək ki, bu vaxt ərzində biz əsas bu işlərə başlamışıq may ayından. Yəni, may ayından biz analizlər götürəndə doğrudan da dəhşətli bir mənzərə ilə rastlaşdıq. Yəni, atmosferə müxtəlif qaz qarışıqların miqdarı dəfələrlə çox olması artıq bu bir növ insan üçün ciddi problemlərdir. Və eyni zamanda bugün Ekologiya Nazirliyinin qaynar xətt xidməti vasitəsilə bəlkə deyim ki, bir 80% məhz bu atmosferə atılan tullantılarla bağlıdır. İnsanların narahatçılığı, haqlı narahatçılığı. Yəni, dərhal biz müdaxilə edirik, biz tərəfindən müdaxilə olunur, nümunələr götürülür. Doğrudan da insan nə qədər narahatdır bundan. Raman müəllim, ətraf mühiti təkcə şadlıq sarayları deyil, iri zavodlar da eyni zamanda xüsusilə daş kərxanaları da körləyir. Daş kərxanalarında atmosferə atılan tullantılarla bağlı vəziyyət nə yerdədir? Bildiyim qədər burada da reydlər aparırsınız.
Təbii, deməli deyək ki, bu Bakı Abşeron yarımadasında ümumiyyətlə şərq və qərb tərəfdən ən çox deyək ki, daş karxanaları mövcuddur. Və küləyin istiqamətindən asılı olaraq da biz sonuncu mən deyək ki, arxadan ki bir 3 ayın statistikasını nəzərinizə çatdırmaq istəyirəm ki, ərazidə Bakı Abşeron yarımadasında normadan artıq olan tozun miqdarının 1/3 hissəsi məhz daş karxanaların payına düşür. Küləy vasitəsilə dediyim istiqamətlərdən Bakıya və yaxud Bakı ətrafı ərazilərə tozun miqdarı normadan çox olması. Bununla bağlı biz ötən ayın 5-də karxana sahibləri dəvət olundu. Onlara da bu istiqamətlər verildi. Yəni deyək ki, bugün karxana sahibləri fəaliyyətini davam etdirir. Yəni heç birisi 1 ilin, 2 ilin karxanaları deyil. Bu 10 illərin karxanasıdır. Yəni 10 ilin sahibkarlarıdır. Lakin 70-ci illərdən qalma bir dəzgahlarla bu işi həyata keçirirlər. Bu da öz növbəsində ətraf əraziyə tozun atılmasına və eyni zamanda belə deyək ki, istehsaldan sonra yananan müəyyən tullantıların düzgün filtrasiya edilməməsi. Bu da küləy vasitəsilə ətraf ərazilərə yayılmasına şərait yaradır. Və monitoring zamanı müəyyənləşdirildi ki, ümumiyyətlə bir çoxlarının demək olar əksəriyyətinin qanuna müvafiq sənədləri yoxdur. Qanunsuz fəaliyyət göstərdilər. Bununla bağlı istiqamətlər verildi. Hansı sənədlər alınmalıdır yerli icra hakimiyyəti orqanlarından, Ekologiya Nazirliyindən. Ondan sonra sağlam, belə deyək ki, insan orqanizminə təsir etməyən bir formada yeni dəzgahlarla təmin olunsunlar, bərpa eləsinlər, 70-ci illəri qoysunlar kənara, artıq müasir zamanədir. Hər şey, belə deyək ki, bununla da bağlı yüzlərlə bizə şikayət gəlir. Həm ətraf ərazidə yaşayan, həm şəhər sakinləri tərəfindən, Qaynar Xətt Xidməti vasitəsilə Ekologiya Nazirliyinə tozun normadan artıq olması dəfələrdir. Və bununla da bağlı sahibkarlara 2 ay vaxt verilib, lazım olan hüquqi sənədlərin qaydasına qoysunlar, fəaliyyətlərin təmin eləsinlər. Artıq bu deyək ki, gələn ayın 5-i də bunların bu istiqamətdə olan vaxtlarının bir sonuncu mərhələsidir. Sonradan bu istiqamətdə də müvafiq işlər aparılacaqdır. Raman müəllim, bu mütəmadə reytlər aparırsınız. Bu reytlərin intervalı, yəni ayda bir dəfə mi, yoxsa məsələn, neçə aydan bir siz bu reytləri, yəni eyni yerə baxış keçirirsiniz? Yəni, belə deyək, aşkarlayırsınız ki, kimlər tabi olmadı, statistikasını aparırsınız? Ümumiyyətlə deyim ki, biz, yəni, sahibkara verilən vaxt ərzində, bizim kifayət qədər hüquqi əlimizdə əsas olur ki, bir sahibkarın müvafiq orqanlar tərəfindən vəsadət qaldıraq fəaliyyətin dayandırması ilə bağlı, cərimə etmək, iddia qaldırmaq və s. və s. Sadəcə olaraq biz bu sahibkarlara bu 2 ay vaxtı veririk ki, öz fəaliyyətlərini qurmaq üçün müvafiq orqanlardan sənədlərini alsınlar, qanuna müvafiq qaydada işlərini təmin eləsinlər, müasir cihazlar alsınlar, tozdan uzaq olaq. Hər bir cəmiyyətdə yaşayan insanın borcudur ki, təmiz atmosferdən istifadə etmək. Eyni zamanda qaz qarışıqları, eyni zamanda toz olsun və s. və elə. Raman müəllim, bu reytləriniz təkcə paytaxt Bakını mı əhatə edir, yoxsa məsələn ölkənin digər iri şəhərlərində də bu problem gündəmdədir? Belə deyək ki, ilkin olaraq ən çox ictimai yaşa obyektlərindən gedirsə əgər təbii ki, söhbət 500-dən çox Bakı və Abşeron, yəni yarımadası ərazisindədir. Təbii ki, ondan sonra bura nizama qaydaya düşəndən sonra, müvafiq qurğularla təmin olunandan sonra ətraf rayonlara da belə deyə başlanacaq reydlər, monitoriqlər, orada da həmin məsələ özəlliyini tapmalıdır, bir mənalı olaraq. Raman müəllim, bir müddət əvvəl Bakıda tullantıların yandırılması məsələsi də gündəmdə idi. Məsələn, son aylar bu tendensiya bir qədər azalıb, yəqin ki, bu Ekologiya Nazirliyinin mütəmadi olaraq apardığı mübarizənin və reytlərin nəticəsidir. Hal-hazırda vəziyyət nə yerdədir bu mövzuda? Ümumiyyətlə, Ekologiya Nazirliyi olaraq biz bu istiqamətdə reydlər apararaq, monitorinqlər keçiririk, cərimələr edirik, iddialar və s. və ilaxır. Biraz ictimaiyyətin rolu burada daha bizə lazım olan, önəmlidir. Deyək ki, şəhərin mərkəzində, ətraf ərazilərdə, küçələrdə, mərkəzi küçələrdə tullantıların idarə olunması normal səviyyədə aparılır. Yəni, deyək, qanuna müvafiq qaydada aparılır. Amma digər biraz uzqar rayonlarda, ələ xüsusda, bax bunların deyək ki, utilizasiyası düzgün aparılmır, müvafiq çəkilənmə aparılmır, yandırılmasına yol verilir, daşınması təmin olunmur və s. və ilaxır. Və bununla da bağlı biz reydlərimizi aparırıq.
yenə dediyim kimi tədbirlərimizi görürük. Bəlkə maarifləndirməyə də biraz daha çox vaxt ayırasınız. Çünki maarifləndirmə başda gəlir bu mövzuda. Yəni maarifləndirmə özünüz də qeyd etdiniz ki, ehtiyac var. Yəni vətəndaş bilməlidir ki, bu təbiətə zərər vurur hansı formada. Təbii bu istiqamətdə bizim işlərimiz çoxdur. Yəni maarifləndirmə işlərimiz. Onlardan biri də plastik tullantıların digər tullantılarından ayrılması üçün qablar ki düzəldilib, butulka formalı qablar ora atılması üçün bir çox rayonlarda, eyni zamanda Binəqədi rayonunda parkın ərazisində quraşdırılmışdır. Ekologiya Nazirliyi olaraq da bu istiqamətdə bir çox maarifləndirici işlər aparır. Yəni əhalinin buna marağı hansı formada istiqamət edirmi? Yəni insanların dəstək verirlərmi başqalarına? Təbii, dəstək verilir. Gənclər ən çox bu işdə fəaldırlar və dəstək verirlər. Rama bəy, xarici ölkələrin təcrübəsi də əsas gətirilə bilər. Yəni Ekologiya Nazirliyi maarifləndirmə işlərində eyni zamanda bu xarici ölkələrin təcrübəsini əsas gətirərək istər sahibkarlara, istər sadə vətəndaşlara da deməli nümayiş etdirə bilər, göstərə bilər hansısa formada. Bəlkə belə bir layihə üzərində işləyəsiniz. Təbii ki, düşünülür və hal-hazırda üzərində işlənilir. Elə bizim bu ictimai yaşa obyektləri ilə bağlı, karxanalarla bağlı bəs niyə deyirik bu gün müasir deyək ki, avadanlıqdan istifadə eləsin. Elə digər ölkələrdə, xarici ölkələrdə, Avropa ölkələrində bu belədir. Bəs niyə deyirik ki, ictimai yaşa obyektləri standartlara müasir qurğular quraşdırsın? Digər Avropa ölkələrində belədir. Yəni biz də dediyiniz kimi o cür istifadədən nöqteyi nəzərdən çıxış eləyərək bunları biz hər şeyi qayda qanuna salmaq istəyirik. Rama bəy, biraz pessimist notlara kökləndi müsahibəmiz. Bəs ümumiyyətlə bu reydlər nəticəsində bir nəticəyə gəlmişsinizmi? Tabi olan yəqin ki, yaşa obyektləri sahibləri də var. İstəyirəm biraz da onlardan danışasınız. Yəni onların sayı göstəricisi var mı? Var, təbii ki, var. 129 bu günə. Yəni biz 217 deyək ki, ictimai yaşa obyektində monitorinq keçirmişik. Yəni 129-u müqavilə bağlayıbsa, 25-i artıq quraşdırıbsa, təbii ki, bu bizim çağırışa bir mənalı olaraq cavab verib. Digər cavab verməyənlərlə bağlı əsas bizim problemlərimiz var ki, yəni bunu hər bir kəs, hər bir ictimai yaşa obyekti, hər bir sahibkar riayət eləməlidir. Deyək, 500 ictimai yaşa obyekti varsa, 400-ü qurursa, 100-ü qurmursa, bu nə dərəcədə düzgündür? Hansı atmosferin təmizliyindən söhbət gedə bilər? Və biz köklü olaraq bu işin sonuna kimi və tamam bərpa olana kimi reydlərimiz davam etdiriləcək. Rama bəy, mən məhrəm ayı ilə bağlı bilirik ki, şadlıq evlərində müəyyən fasilələr yaranıb, yəni əksər şadlıq evlərində bu mərasimlər qeyd olunmur. Birazdan onların da mövsümü başlayacaqdır. Yəni növbəti monitorinqiz nə vaxta nəzərdə tutulur? Növbəti ümumiyyətlə monitorinqlər davam etdirilir. Belə deyək ki, ictimai yaşa obyektləri bir neçə formada fəaliyyətlərini davam etdirilir. Bu gün hansısa bir şənlik deyək yoxdursa, onlar elə həmin vaxtlarından istifadə edib qurğuları quraşdırmaq üçün bir vaxt qazanırlar. Amma digər ictimai yaşa obyektlərində şadlıq olmayan yerlərdə də belə deyək fərdi olan kafe restoranlar da var. Onlar bu gün fəaliyyətini davam etdirir. Orada monitorinqlərimiz davam etdirilir bizim də. Yəni 2019-cu il gəlir qarşıdan. Bununla bağlı bir xüsusi proqramımız var mı? Ümumiyyətlə biz bu işə start verəndə, may ayından start verəndə biz heç elə indi də o fikirdəyik. Ekologiya Nazirliyi olaraq, ümumiyyətlə ictimaiyyət olaraq, cəmiyyət olaraq biz 2009-un yanvarını gözləyə bilmərik. Biz buna başlamışıq və qısa zamanda bu iş özəlliyini tapmalıdır. Deyək ki, bir ay ərzində növbəti biz deyək artıq ictimai yaşa obyektləri sona çatdırılacaq, monitorinqlərin nəticələri sona çatdırılacaq və ondan sonra yenidən analizlər götürüləcək, müəyyənləşdiriləcək və ictimaiyyətə bildiriləcək ki, doğrudan da bu restoranlar deyək filtr quraşdırmazdan əvvəl nə qədər normadan artıq qaz qarışıqları udurduqsa, amma indi hansı formadadır? Yəni bu gözlə görünəcək bir formada olacaq və belə deyək ki, qısa zamanda həm karxanalarla bağlı, həm ictimai yaşa obyektləri ilə bağlı qısa zamanda biz buna nail olacaq. Təbii ki, 2019-da başqa layihələr, ekoloji layihələr var, sağlamlaşması istiqamətində bir çox məsələlər var ki, o inşallah gələcəkdə öz əlini tapacaq. Təşəkkür edirəm, Rama müəllim. Studiyamızə gəldi, sualınızı cavablandırdınız. Xatırladım ki, studiyamızın qonağı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ətraf Mühit üzrə Milli Monitorinq Departamenti direktoru Rama Bağırov idi.